Avropa Parlamentinin üzvləri, Avropa İttifaqı və Cənubi Qafqaz ölkələri üzrə parlament tərəfdaşlıq komitələrində nümayəndə heyətinin sədri Marina Kalyurant, Avropa Parlamentinin Ermənistan üzrə daimi məruzəçisi Andrey Kovaçev və Avropa Parlamentinin Azərbaycan üzrə daimi məruzəçisi Yelena Zovko tərəfindən Dağlıq Qarabağ münaqişəsinin həlli üzrə danışıqların davam etdirilməsinə ehtiyacın olması barədə birgə bəyanatın verilməsi Avropa Parlamenti üzvlərinin ümumiyyətlə bölgədə sülh və əmin-amanlığın beynəlxalq hüququn təməl prinsipləri əsasında təmin olunması mövqeyindən çıxış etmələrinə rəğmən bölgədə mövcud olan cari vəziyyətdən hələ də tam məlumatlı olmadıqlarını göstərir. Bu barədə daha ətraflı yala Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətindən bildirildi. İlk növbədə Avropa Parlamentinin üzvlərinin diqqətinə çatdırmaq istərdik ki, Avropa Parlamentinin öz qətnamələrində illərdir ki, beynəlxalq hüquq prinsipləri, həmçinin BMT Təhlükəsizlik Şurasının qətnamələri əsasında həllinə çağırdığı Ermənistan-Azərbaycan münaqişəsinə son qoyulub. Azərbaycan ərazi bütövlüyünü təmin edib və BMT Təhlükəsizlik Şurasının 1993-cü il tarixli müvafiq qətnamələrinin həyata keçirilməsini tək başına təmin edib. Başqa sözlə desək, Avropa Parlamentinin üzvlərinin istinad etdiyi və dövlətlərarası münasibətlərin təməlini təşkil edən Helsinki Yekunaktının sərhədlərin toxunulmazlığı və dövlətlərin ərazi bütövlüyü prinsipləri rəhbər tutulub. 10 noyabr 2020-ci ildə imzalanmış üçtərəfli bəyanatla bölgədə yeni reallıq yaranıb. Avropa Parlamenti üzvlərinin sözü gedən üçtərəfli bəyanatın bölgədə sabitliyin təmin olunmasına gətirdiyini qeyd etməsi təqdirə layiqdir. Çünki hazırki mərhələdə bölgədə sülh və təhlükəsizliyin təmin olunması, habelə tərəflər arasında etimadın qurulması üçün məhz 10 noyabr tarixli üçtərəfli razılaşmanın icrası və bu istiqamətdə müvafiq addımların atılması vacibdir. Azərbaycan tərəfi öz növbəsində sözü gedən razılaşmanın icrası üçün, o cümlədən humanitar məsələlərin həlli sahəsində bütün lazımi addımları atır. Lakin Ermənistan tərəfinin imza atdığı bu bəyanata sadiqliyi sual doğurur. Yaxşı olardı ki, Avropa Parlamenti üzvləri Ermənistan tərəfinə hərbi əməliyyatların dayandırılması ilə bağlı birgə bəyanata imza atdıqdan az qala 20 gün sonra nə səbəbdən Azərbaycan ərazilərinə diversant qrupunu göndərdiyi ilə bağlı sual ünvanlayardı. Bəlkə o zaman Avropa Parlamentinin üzvləri haqqında bəhs olunan Ermənistan hərbçilərinin heç də hərbi əsir deyil, atəşkəs elan olunduqdan sonra məqsədyönlü şəkildə Azərbaycan ərazilərinə göndərilmiş terrorçu diversant qrupunun üzvləri olduğunu anlayardı. Ümumiyyətlə, Ermənistanın atəşkəs elan olunduqdan sonra terror aktları törətmək məqsədi ilə əraziyə hərbi qulluqçularını göndərməsi, bu ölkənin iştirakçısı olduğu şərq tərəfdaşlığının təməl prinsiplərinə və ümumilikdə Avropa dəyərlərinə hörmət etmədiyini açıq şəkildə nümayiş etdirir. Mədəni irs məsələsinə gəldikdə isə, Avropa Parlamentinin üzvlərinə yaxşı bəlli olmalıdır ki, Azərbaycanın 10 illiklərdir ki, işğal altında qalan ərazilərində Ermənistan tərəfinin apardığı qeyri-qanuni fəaliyyət nəticəsində bütün tarixi, mədəni və dini irs demək olar ki, məhv edilib. Sözü gedən abidələrin dağıdılması, talan edilməsi, mənşəyinin dəyişdirilməsi ilə bağlı hərbi cinayətlərə bərabər fəaliyyət həyata keçirilib. Bu məsələ Azərbaycan tərəfindən davamlı şəkildə beynəlxalq platformalarda, o cümlədən Avropa İttifaqı institutları ilə təməslarımız zamanı qaldırılsa da, Avropa Parlamenti üzvlərinin bugünədək bu məsələ ilə bağlı bir dənə də olsun bəyanət verməməsi təəssüf doğurur. Avropa Parlamentinin üzvlərinə diqqətinə çatdırmaq istərdik ki, Qarabağdakı bütün abidələr Azərbaycan xalqının tarixi, mədəni və dini irsinə məxsusdur. Azərbaycan multikultural ölkədir və ərazisindəki bütün abidələr dövlət səviyyəsində qorunur. Ölkəmizin zəngin irsinin mühafizəsi bundan sonra da yüksək səviyyədə təmin ediləcək, o cümlədən işğaldan azad olunmuş ərazilərdəki abidələrin bərpası, təmiri və yenidən qurulması işləri həyata keçiriləcəkdir.